Hər kəsə salam, bugün sizə Fabeldekin 3-cü kataloqundan olan sifarişləri təqdim edəcəm. İlk öncə olaraq unutmadan qeyd edim ki, bütün kommentdə reklam yerləşdirən xanımların hamısını spama salacam. Bu belə. Kataloqumuzda belə bir dəst var idi, endirimdi idi. Üçlü əl kremi dəstidir. Burada məlumatlar yazılıb, balzam, krem, qidalandırıcı krem və qoruyucu krem var. 3 kremdir içində, başqa-başqa ətirlərdədir kremlər, 30 ml-dir hər biri. 2 dəst sifarişim var idi mənim, aça bilmirəm çünki mənim deyil. Botanikanın saç kraskası xanım neçənci dəfədir sifariş verir. Bu... Lesnoy, Arıq. Fabrikdə mənə çətindir həqiqətən. Çünki hamısı rus dilində yazır. Əslində başa düşürəm, amma video, yəni tez mən onu tərcüm edib deyə bilmirəm. Üzr istəyirəm buna görə. Botanikanın saç kraskaları həm saçı qidalandırır, həm də az yandırır. Yandırmır deyə bilmirəm. Çünki hər kəs bilir ki, kraska saç boyaları, yəni saçı cüzü də olsa yandırır, amma bu botanika tərkibində yağlar var, saçları qoruyur və az yandırır haradasa. Sonra uşaq üçün olan məhsullar, qızlar üçün olan səhv eləmirəmsə, iki məhsul götürdükdə endirimləni idi. 1 manat 69 qəpik idi, nə qədə idisə, iki məhsul götürdükdə hər biri dırnaq yapışqanları o qiymət idi və 2 məhsul götürdükdə diş pastaları 2 manat idi. Sonra 59 qəpik idi səhv eləmirəmsə, mən endirmə düşdürcəm belə nümunələri götürüb istifadə edirəm ki, sizə məlumat verə bilim. Bu paltar üçün yumşaldıcıdır. Ətir Ətrin qıza izah eləyə bilmədim, çünki çox qəribə bir ətri var. İstifadə etdikdən sonra sizə məlumat verəcəm. Mənim ən çox sevdiyim üst örtük, buna tez quruyan örtük də deyilir. Lakın üstündən vurursunuz, gel lak effekti verir və lakı tez qurudur. Çox gözəldir. Mən də həmişə... Yəni, işlətdiyimdən başqa da biri olur ki, birdən kataloqda olmaz və yaxud endirimdə olmaz. Mənim ən çox sevdiyim məhsullardan biridir. Və Vitamaniyanın məhsulları endirimdə idi. Duş geli, mənim ən çox sevdiyim ətirdir bu. Mango papaya çox gözəl ətir var. Duş geli 200 ml-dir. Maya sabunda 200 ml-dir və bu Linekanın maya sabunu və duş geli kremlidir. Ona görə daha çox sevirəm. Çünki kremli olmayanlar dərini qurudur. Bəlkə də mənim dərimə məxsusdur bu məlumat. Yəni, hamıya aid etməyim. Kremli olmayanlar mənim dərimi qurudur və... Dartılır dəri mənə, narahatçılıq hissi bir bəxş edir. Ona görə bu Linekanın həm ətri, həm teksturası çox xoşuma gəlir. Bu qədər qızlar, diqqətiniz üçün təşəkkür edirəm.